Deməli, bu gün gəlmişik yenə. Bu gün gəlmişdiyən elə də o gün gəldiyimizdir. Eyni vaxtda çəkildi videonu elə bilirsiniz ki, paltar zat dəyişmişik, güya başqa yerdəyiz. Zat amma elə deyil, eyni vaxtda. Nəysə, bu gün yanımızda nə var? ZF Moto'nun 250 SR-i var. Azad artıq 15 min kilometr bu motosiklla hərəkət edib, sürüş edib və bizə təəssüratlarını bağışlayacaq. Azad, GF alanlara nələr tövsiyə edirsən, nələr diqqət eləməlidirlər? Ümumiyyətlə, GF-in problemi, müsbət və mənfi cəhətləri nədir? Salam əziz izləyicilər. GF-in indi, əslində əvvəllər GF-in əməkdaşlıq eləmişdim, belə deyim də. Rəsmi olmayaraq, qeyri-rəsmi əməkdaşlıq eləmişdim və GF-i çox tərif edim. Bir tərəfdə baxanda təriflənəsi motosikletdir, amma bildiyiniz kimi biraz kroniki sorunları var, kroniki problemleri var. Bu motosiklet kimdir, sürpriz kimi bir şeydir. Kimin bəxtinə yaxşı düşür, kimin bəxtinə yaxşısı düşmür. Məsələn, bunun sürən 300 qubun sürən var, tanış oğlandır. O GF-dən razıdır, mənim kanalımda videosu da var. Amma mən qismən narazım. Qismən narazım olduğu problemlərdən birinci dolayı olaraq deyim ki, bu 9000-də bunun starterin avtomatı yandı. Amma sağ olsunlar, zəmanətə bunun zəmanət olduğuna görə, yəni heç bir servis, belə deyim də, öhdəsinə atır, öhdəsinə götürmür. Amma bu servis öhdəsinə götürdü. 165 manatlıq xərci vardı, onu heç bir təmanına pulsuz. Səbəb nə göstərdilər? Səbəb, orada usta var, Ducati'nin ustası, Mexa usta, çox yaxşı ustaydı, 10 vaxtını getmişdim. O dedilər ki, ola bilsin, o vaxt qar yağmışdı deyə, qarda nəmişdi keçib akkumulyatordan, mən istifadə etməmişəm və onun problemi dedilər, o problemlər. Çünki bunun deyilənə görə 5000 dəfə kodlamaq ömrü var. 5000? Bəli, 5000 ömrü var. 5000-dən sonra lobyalıq. Lobyalıq olur, hə. Elə deyilər. Yarızda qalsın. Elə deyilər, mən də tam olaraq araşdırmamışam, mən sadəcə sizə deyiləni deyirəm. Ondan sonra məndə o problemdir və indi hal-hazırda xırda bir problem var. Skorus 4-dən 3-ə atanda yolda sönür, xüsusun podiuma qalxanda. Məsələn, Nərmanovda Çapayevdə, tuneldən girib qalxanda, oradan 4-dən 3-ə atıramır, 3-dən 2-ə atanda sönür, Sevedovda sönür. Bir də Başıxanovdan, Başıxanov deyəndə Rəşid Bəhullu küçəsində o problem məndə. Yəni, küçələrdə görə problemlər kronika alalım. Yaxınlaşdı, Sevetovara yaxınlaşdığında problem olur. Yolda sönməsi, eləməsi problem yoxdur. Bəlkə bu müasir motosiklarda artıq təzəlikən olub, Sevetovarda sönür ki, şey olsun, o məndədir, yoxsa... Yox, yəni ki, burada usta dedi ki, bu sənə səhvin ola bilər, sən muftanı buraxmırsan 3-dən, 4-dən çatın, amma mən qisməni də buraxıram. Bilməm, belə dolayıdır. Nədə buraxmırsan, yəni... Həmişə sürmüşəm, nə oldu, indi mi bıraqmadın? Nə bilim, Allah, bilməm. Bir də mənim bu təcrübəsliyim şeydir ki, mən avtomatda mexanika keçdiyim üçün mənə biraz mexanika... Mexaniki vərdişlər yəqin ki, biraz daha sənə asadır. Ola bilər ki, motosiklında evin yıxa bilərsən, elə bir məntiqlə. O da ola bilər, yəni burada mənim də günahım ola bilər ki, yəni mən cəhvini vurub yıxmayım, orada da mənim günahım ola bilər. Yəni bu mənim kimi xam adama dözürsə, mən düşünürəm ki, yaxşı bir motosikletdir. Amma tək silindirdir, titrəməsi var, bütün tək silindirdə titrəmə var, amma o, bu hiss ediləcək dərəcədə deyil. Yəni, Harley-də titrəmədir bunda titrəmə, biraz özümə təsəllü alamış ki, 25 min dolara Harley titrirsə, mənə də matikadan titriyə bilər. Elə bir təsəllü ilə şey edir. Sürürəm, sevinirəm. Bəs bir şey soruşum, bu matikalı alardım yenidən. Motosikl almaq qərarına gəlsəydin. Yoxsa 250 segmentdə digər, məsələn, Yamaha ola bilər, nə bilim, digər motosikləri almağımı üstünlük tutardı. Məsələn, R25 var, eyni kub həcminə sahibdir. Amma Türkiyədən çox sevilən motosiklərdən biridir, məsələn, Yamaha'nın. Onun Azərbaycanda qiyməti nə qədər olacaqdı bilmirəm. Bizim, sağ olsun, satıcılarımız ən çox varlanmağa meyilli olduğu üçün, qazanmaq yox, varlama meyilli olduğu üçün onun qiymətini isə qoyduğu bilmirəm, 12 minə çıxardı. 12 minə 250 kub almazdım, Yamaha olsa belə almazdım. Bunu da almazdım, iç motosiklet kimi alardım, amma belə şey motosiklet, ya almazdım. Yəni, almaq o peşmansan mı deyək? Yəni, daha başqa bir seçim eləyərdim mi? Eləyərdim.
Amma nə masket aldığımı bilmirəm, amma başqa masket aldım. İnternetdə belə bir axım var ki, deyirdilər ki, GF peşmançılıqdır, GF peşmanlıqdır. Bu ilə razısanmı səncə? Qismən razıyam. Qismən razısan. Tam olaraq yox, qismən razıyam. Mən əslində bu ilə bağlı bir açıqlama gətirim. Ümumiyyətlə belə bir şey var da, bu bildiyiniz kimi motosiklər xaricdən gətirilir. Hansı ki, məsələn, GF məsələn Çindən gətirilir və yaxud da Hindistandan gətirilir. Tutaq ki, GF Çindən gətirilir. Bəli, Çindən gəlir. Və bunlar gəmi ilə gəlirlər, 1 ay, 2 ay yol gəlirlər, orada gəlirlər və zavod çıxışı olan istər maşın olsun, istər motosikl olsun, gələndən sonra onun baxımı mütləq olunmalıdır və üzərində olan bütün şuruplar var ha. Onlar hamısı sıxıldırılmalıdır. Yəni motosikl sıfırdan sökülüb təzədən yığılmalıdır. Niyə görə? Çünki onu zavodda bağladıqları kimi, yəni bura gəlib çatmır. Və mühərrikində məsələ gəlirsən, GF-də gətirirlər bura, atırlar bura, burada elə nətər gəldi, gələn kimi salam mən iki götür apar, qoltuğa vururlar, gedir. Məncə o baxma olmalıdır. GF-də mən düz elə hal qarşılamamışam. Yəni mənim motosikletimi nəyəsə boşalsın eləsin elə bir halım olmayıb. Mən yox, bu GF dediyim bütün şeylərə aidiyyət yoxdur təbii ki. Ola bilsin, amma yəni mən GF mağazasını belə deyim, hər hansı bir şikayətim olsun, yəni xidmətlərindən hər hansı bir narazılığım olsun, yox, elə bir şeyim halım baş vermir. Yəni servis kimi nə vaxt getmişəmsə, istədiyim şey tapışım. Plus da məsələn bir şey yaxınlaşıb, ehtiyat hissələndir dedikdə, mən şəxsən ehtiyat hissələndir tapıram. Gedirəm məsələn servisdə istədiyim vaxt təzə maskenin üstündə də olub ki, çıxardıb mənə veriblər. Yadıma gəlir ki, bunun burada datçika yanmışdır. Təzə maskenin üstündə. Nədən yanmışdır? O da akkumulyatorun səbəbini yaramışdır, vurub şey yandırmışdır. Təzə maskenin üstündən çıxarıb mənə datçik verdilər. Yəni o mən yəni CF-in servisinin, CF-in xidmətindən razıyam. Amma maskət olaraq narazı ola bilərəm, amma servisindən razıyam. Yəni mən göydə Allah var, mən onların babanı yuya bilmərəm ki, CF-in servisi belə yox, mən razıyam. Ehtiyat hissələr də var, Tren Yolda da var, Çin saytlarında da var. Yəni gəlib X Çitay məsələn də Bakıda satılan maskətlər bunun fırını silsək bir maskət var. Hə, bildim. Onu gəlib alıb ayağımı harada tapım. Google-da yazan çıxmır. Bu nədir ümumiyyətlə, həqiqətən heç bilinmir. Amma bunun hər şeyi var. Özləri də bilmirlər. Hər şey var. Bəs yaxşı, mən yeni başlayıram və GF almaq qərarına bəli gəlirəm. Çünki qiymət performans məsələsinə görə GF həqiqətən də çox ucuzdur. Məsələn, Yamaha R25 almaq üçün tutaq ki, sənin 11.000, 10.000 qiymətində bir civara ehtiyacın varsa, eyni, məsələn, bunu almaq bizi isə indiki halda 8.000 əvvəlki qiymətlə, indi təzə versiyalarında hətta dediniz 6.000-ə kimi düşüb. 6.400-ə. Yəni 6.000-ə sənin R25-i alma ehtimalın, 6.400-ə də R25-i alma ehtimalın yoxdur. Ümumiyyətlə, Yamaha'nın eyni segmentdə olan, eyni kubda olan motosiklini alma ehtimalın yoxdur. Və yaxud da ki, Suzuki-nin və yaxud da ki, nə bilim, Honda-nın və s. və ilaq. Məsələ budur ki, qiymət performansına görə okeydir. Amma qiymət siyasəti kimi onun hissələrində də ucuzluq var mı? Yox. Bu belədir ki, siz matrisi ucuz ala bilirsiniz, amma ehtiyac hissələri baha alırsınız. Baha alır. Yəni bir qiymət siyasəti yəni, var da. Onlar düşünürəm ki, matrisdən deyil, ehtiyac hissələrindən daha çox qazanırlar. Çünki bunun adi bir filtri 19 manatdır. Amma 250-200 kub matrisdə var, Hindistan markaları. Onun filtri 8 manatdır, maksimum 10 manatdır. 10 manatda deyil, 8 manatdır, belə deyim. Yanacaq sərfiyyatı? Çoxdur, çox istifadə edir. İndi hazır məndə 5-4 göstərir. Yəni, bildiyiniz 250 kuba uyğun olmayan benzin içir. Ən azı 450 kub səviyyəsində, DJ Masker 450 kub səviyyəsində benzin içir. 450 kub səviyyəsində benzin içir. Bəs maksimal top speed nə görmüşsən? Maksimal 157-ni görmüşəm. Ondan yuxarı qalxmaq olmur. Çünki amma 157-ni görənə kimi də biraz belə... Yəni, getmirsən də bir xeylaq. Getmişəm, hə. Yəni, elə bastın hıq 157 görünmür də yəqin ki, xeylaq. Xeylaq gedir. Küləksiz, düz yer, bəlkə biraz üzü aşağı ola, bəlkə belə. Bunu Bakı Qazıq yolunda sıxmışam 157-ni. Orada, yəni, da tez yığmıyor, amma müəyyən şeyə qədər, yəni, harada deyəmdir, 120-ə qədər rahat qalxır. 130-a qədər rahat qalxır. 130-dan sonra biraz dığıldayır. Deyir ki, məni sıxmaq lazım. Təhsilindir olduğunu, təbii ki, normal olur, ümumiyyətlə. Bəs yaxşı, yeni başlayıram dediyim kimi. Bunu almaq istəyirəm, nə tövsiyə edirsən? Bunu bilirsiniz kimi mən almağı tövsiyə edirəm. Tutaq ki, universitetdə təzə qəbul olub, dərsə gedib gəlməyə, fırsatlanmağa. Kul görsənməyə. Kul görsənməyə. Bu əsas görünüş üçündür ki, ətrafdakı insanların diqqətini cəlb eləmək üçün bunun üçündür. Amma mən bunu gündəlik sürüm,
ya da məsələn, əgər kuryersə, kuryerlik fəaliyyətlə məşğul olum, çatdırılma şirkətlərində işləyirsə, bu sizə yarayacaq maskulet deyil. Bu sadəcə bir tələbənin və bir şəxsin işdən evə getməsinə və indi yolla bir probkadır. Dövlət işində işləyən, qeyri-dövlət işində işləyən insanların maskulet sürürəm. Geydir. Çünki buna baxanda görünüşü ilə anın qəşəkdir falan filan deyirlər. Bəs bir şey soruşum, manevr qabiliyyəti nətərdir? Rahat dönürmü? Rahat dönür, amma o istədiyim dönməni ala bilmirəm. Qazı yəni, hissəyirsən ki, belə girə bilmirsən bəli, də bəzi bəli, yerlər olur ki, tərəddüsən, dala eləyirsən, qabaq eləyirsən, elə girə bilmirsən. Dönüş bucağı zəifdir. Həm də olur ki, məsələn, elə şey, bütün bunu mənə Cəmil sürmüşdü və ya Toğlu sürmüşdü. Deyir ki, bunun dönmə bucağı o deyil. Yəni belə maskulet var, rahat əyib girirsən. Məsələn, Yamaha-lar rahat əyib. Bu isə biraz qazel kimi dönürsən. Ha. Biraz belə. Yəni ola bilər ki, bunun ağırlıq mərkəzini bəlkə də düzgün hesablamırlar ya da düzgün hesablamırlar. Sadəcə bilmirəm də indi nəsə yəqin belə bir ağırlıq mərkəzindən bağlı ola biləcək bir problemdir. Belə. Çox sağ ol. Təşəkkür edirəm. Buyur. Başqa nəsə əlavə eləyəcək bir sözüm varsa? Başqa əlavə eləyəcəyim bir maskulettir ki, belə deyim də, olmayan yerdə olmağa şükürlü bir maskulettir. Bu sizin üçüncü, dördüncü və beşinci maskulettiniz olmaya bilər. Bu sırf yeni başlayanlar üçün və yenə deyirəm, evdən işə, işdən evə gələnlər üçün və forsanmaq üçün, tələbələr üçün bu tip maskulettir. Yəni siz bundan yeni alsanız peşman olmayacaqsınız, amma nəzərə alın ki, bunun üçün gəlir sizin büdcəniz olsun, gəlir yeriniz olsun ki, siz bunun xərclərini ödəyə bilərsiniz. Yağından danışam, yağı unutdum. 1 litr 400 qram yağ gedir, filterin qiyməti 19 manatdır, yağını mən Repsol tökürəm 29 manata alıram, 1 litrini 2 litr alıram, birinə sonra plus istifadə edirəm deyə 29-29, 30-30 deyə 60, 15 manatda yağı, Plus-da 10 manatda zəbinat haqqısına verirəm, ustaya verirəm. Rasxodinqlərdir bunlar, yəni hər dəfə eləyəcəyiniz şeylərdir. Bu da 4000 km qışdadır, 3000 km yayda dəyişirəm, 3001 dəyişirəm. Təbii ki, bu ümumiyyətlə yağ dəyişmə məsələsi, belə bir şey var, hamı fikirləşir ki, məsələn 4000 yazıbsa 4000-i dəyişməliyəm, amma o elə deyil. Bəli. Niyə görə? Çünki o sizin performansınız, sürüş performansınızdan asılıdır. Siz əgər bunu hər gün qazlaya-qazlaya yersə, o 4000-i minə də sala bilərsiniz. Yəni. Söhbət ondan gedir. Yəni yağın istifadəsindən, yağı çox istifadə eləsəz tez dəyişərsiniz. Az istifadə eləsəz, normal qayda ilə istifadə eləsəz, gec dəyişərsiniz. Amma belə deyim ki, məsələ, burada 250 SR stikerini çıxardın, indi mühərrikdən başa çıxmayan birindən gedir də söhbət. Çıxardın, orada stikerləri çıxardın, deyin ki, 1000 kubdur qızlara. Hə, yəni görünüşü olaraq bu Yamaha-lar var ki, R15-dir. Olan Yamaha qoyanda bu daha elini görsənir, daha böyük kublu kimi görsənir. Məsələn, mən kiməsə deyirəm ki, 250 kubdur, deyirəm 250 kubu oxşamır. Ən azı 600 kubu oxşayır, mənkilər deyirəm. Amma indi olanlar o da Yamaha kimi balacadır. Çünki mən onu bir yan-yana qoydum, onlar bir balacadır. Əziz dostlar, GF almaq istəyirsinizsə, ya indi Azadnosta linklərini aşağı yuxarı hər yerə yerləşdirəcəyik. Lazım olsa bir Azadnosta məsləhətləşin. Ümumiyyətlə, GF peşmançılıqdır deyə bir məntiqi ümumiyyətlə məncə unutmaq lazımdır. Çünki nəticə olaraq bir motosikldir və görünüş olaraq da, keyfiyyət olaraq da pis deyil. Çin məhsulu deyirlər pisdir, o məntiqi çıxardın ağlınızdan. Çünki dövr elə gedir ki, birazdan hər şey biz özümüz də Çinli olacaq. Yəni ona görə. Ona görə, yəni motosikl çox, deyim ki, peak, high level, dözümlü və s. deyil. Deyil, deyil. Amma çuluzu sudan çıxardar mı? Çıxardar. Bəli, qısa yürüşlər üçün, uzun ucuz üçün və keyfiyyətdir, yəni qiymətinə görə keyfiyyətdir. Qiymətinə görə keyfiyyətdir, sırf daha keyfiyyətdir, qiymətinə görə keyfiyyətdir. Qiymətinə görə. Qiymətinə görə dəyər. Təşəkkürlər. Minnətdaram, çox sağ olun. Çox sağ olun. Kanala abunə olun, bəyənin, rəy yazın və daha hansı maskulettdən istəyirsə Elxan müəllim və Elxan qardaş deyək də. Müəllimdən çıxartın. Müəllim. Elxan qardaş, hansı maskulet istəyirsə incələsin, rəy yazın, o maskulet sizin incələsin və fikirlərini bildirsin. Çox sağ olun, təşəkkürlər, görüşək.